Yarışmamızın ikinci Respublika Çempiyonatını bugün üçüncü onluq davam etdirir. O əl işləriniz, o nədir, o barədə danışın bizə. Əsasən muncuqla, yəni qolbağı və yaxud da digər rəsim üzərində muncuqu düzmək məsəkin deyəmişəm. Onları sonra dostlarınızı, tanışlarınızı hədiyə edirsiniz qolumlarınıza. İstəyənlərini təbii ki, hədiyə edirəm, yəni doğum günlərin şad günlərində. Elə mi? Tural, vəziyyət yaxşıdır. Bir mövzu qalır. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Anabaş kəndinin əhvalatları fikirləşir, amma yenə də köməkdən istifadə edir. Tural, xoş gördük. Necəsiniz? Şükür, yaxşı, həyəcanlı, biraz narahatın qarşı, amma yaxşı daha dominant. Seçdiyiniz ixtisası sevirsiniz? Yəni, qismət, orta. Qismət, orta. Xəyal elədiyim ixtisas olmasa da, yəni... Bəs xəyal etdiyiniz ixtisas hansı idi? Əvvəlcən səhv seçim verəmişdim. Əsli mühəndis olmağı istəyirmişəm mən. Maraqlarım əsasən futbol izləmək və intellektual oyunlara baxmaq və iştirak etməkdən ibarətdir. Azar keçdi etdiyim komanda isə Neftçi komandasıdır. Neftçi komandası qatı azar keçdi. Neftçi komandasını azar keçdi. Mən deyilə Neftçi komandasını azar keçdim. Səmədlə mənim azar keçdi etdiyimiz komandaya uğurlar hazırlayırıq. Belə bir kəlam var. Elm elə bir xəzinədir ki, nə qədər sərf eləsən, o qədər artar. Əziz gənclər, elmlərə yiyələnməyə həvəsli olun. Bunun məqsədinizə çevirin. Daha bir məqsədimiz isə Azərbaycanı tanımaq və tanıtmaq olsun.